2 sot yarımda həyətə 2 maşın rahat girər. Birbaşa da belə məhəlləyə qapısı açılır. Şebenli məhəllədir, asfaltdan 100 metr aralıdır. Binə Ülvi yolu 043 kafeyə yaxın. Evin arxasına da keçməyə yer təyin olunub. Podvala da girmək üçün yer var. Belə bir dizayn. Həyətə maşın, 2 maşın rahat girər, hətta üçü də girər. Bu da evimizin xarici görünüşüdür. Kombi sistemi çəkilibdir. Gördüyünüz kimi kürsülüdür. Koridor sistemli evdir. Belə bir 4 otaq həqiqətən qəşəng qiymətə deyilir. Mətbəx hissəmiz. Solda qonaq otağımız. Geniş ölçülərdə TV sisteminə qədər yığılıb, pərdə, lüstur təbii ki var. Pərdə deyil, daha doğrusu lüstur aboy çəkilibdir. Qoşa daşla tikilmiş evdir. Divarlardan pəncərələr aralıdır. Daha sanitar qovşağı. Qiymət 72 min. Real müştəri endirim də var. Binə Ülvi yolu 043 kafenin yanı.